Canavar və Durnanın nağılı. Biri var idi, biri yox idi. Öz qəddarlığı və zalımlığı ilə məşhur olan bir canavar və Durnanın nağılı. Biri var idi, biri yox idi. Öz qəddarlığı və zalımlığı ilə məşhur olan bir canavar vardı. Bir gün canavar öz tamahının qurbanı oldu. Qoyunu yerkən balaca bir sümü parçası onun boğazında ilişib qaldı. O gündən sonra o bir qurtum sudan başqa heç nə oda bilmirdi. Bu da onun nə ağrısını kəsirdi, nə də aclığını. Bildiyi bütün vasitələrə əl atmağına baxmayaraq, o sümüyü çıxarda bilmirdi. Çarəsiz qalan canavar hamıdan kömək istəməyə başladı. Lakin zalım və qəddar olduğu üçün hamı ondan uzaqlaşır, kömək eləyə bilməyəcəklərini deyirdilər. Bir gün tülkü ona öz qapısının arxasından dedi. Mən özümü yaxşı hiss eləmirəm, sənə qapını aça bilmərəm. Ancaq mən fikirləşirəm ki, sən gölməçənin o tayında yaşayan durnanın yanına gedəsən, hamı onun yaxşı həkim olduğunu söyləyir. Canavar ümitsiz halda durnanı görməyə getdi. Durnanın evinə çatanda bacardığı qədər mülayim olmağa çalışdı. Durna bacı, mənə dedilər ki, sən çox ağıllısan. Əgər sən mənə kömək etsən, əvəzində sənə bahalı hədiyə verəcəyəm. Canavarın xasiyyətinə bələd olan durna, xəstəni müalicə etməyin qürurlu iş olduğunu, canavarın dediyi hədiyəni yadına salaraq onu yoxlayacağını dedi. Canavar iri ağzını açdı. Durna əsə-əsə iti dişlərinin arasından onun boğazına diqqətlə baxaraq dedi. İndi açıq saxla ki, mən oradan sümüyü çıxarım. Sonra o uzun dimdiyini canavarın boğazına saldı və sümüyü oradan çıxartdı. Çıxartdım, ağzını bağla, indi rahat ola bilərsən. Canavar buna inana bilmirdi, axır ki, onun boğazı təmizlənmişdi. Birdən durna böyük məftunluqla dedi. Gördün mən necə ağıllıyam, heç nə hiss etmədin. Mən bu yaramaz sümüyü uzun dimdiyimlə çıxartdım. Bəs mənim mükafatım? Canavar acıqlı halda onun sözünü kəsdi. Mükafat? Nə mükafat? Hələ mənə sağ ol deməlisən ki, başım mənim ağzımda olanda onu yeməmişəm. Sənin həyatını bağışladığım üçün sən mənə mükafat verməlisən. Canavarın qan örtmüş gözlərini görən durna başa düşdü ki, təhlükədədir. Ondan nə pislik desən gözləmək olar deyə düşündü və canını qurtarmaq üçün and içdi ki, bugündən sonra canavarın bütün xəstəliklərini mükafatsız-satsız müalicə edəcək.